Görüşsüz kalmasın hiç kes yalgız. Görüşürün üstüne dökmeleyem dus. Her bir işe biz koymalıyız mız. Eferde şovmız, süper şovmız. Süper şovmız. Aynı sınıfında yeni bir dönüş. Farklı düşünce, farklı gülüş. Çevirme kanalı şovmuz başladı. Publika baktı, bizi alkışladı. Aynı sınıfında yeni bir dönüş. Bu ne vaxtın gelmeydi? Şalan oturduk, çay içtik. İçmisen hə Rövşən? Yok. İçmisen? Çay içmişəm. Çay. Əzizim, darıxmışdım sənə üçün. Yaxşı da, yaxşı da Rövşən. Denən içmişəm, bilək ki içmişsən. Yox. Yaxşı, indi nə edəcəksən? Yatmağa yerə. Get. Get də, get. Get, baxıram. İndi yerim. Get. Yaxşı. Başa düşmədi işdiyimi. Bəri gəlir gör. Nətərsən? Mən siqeyt tərk etmək istəyirəm. Çox çəkirəm ha, gün ərzində 3 paçka, 4 paçka ama belə tək edəmirəm. Sizdə belə bir sən də tək etmirsən? 5 gündür, 5 gün nədir? 5 günə nəsi qədər? Təsir eləyir. Bilirəm, mən də çox çəkirəm tək açıb sinəni. Siqaret çəkəndən sonra belə olmuşsan da bu günə düşmür. Bir dənə onda o dərmandan ver də mənə. Hə, o... Nə dərsən? Yan o qədər. Yaxşıbəyə görə bir dənə dərman ver. Klik. Hə, deməli bir. Görək də, görək də. Əllər yuxarı, pulları ver. Ay qardaş, yenə sən? Uff, bezdirim sənə məni, pul var məndə. Gə növbə ediyan. Nə növbə? Növbə ediyan dedim. Mən baxdım yox, da sənə pulum var, mən baxdım yox. Mən də gələndə otur edəm. Axırı sən qardaş. Biraz yavaş. Səbirli ol, az qalıb. Neynim gözümün içində kimi tük çıxıb sənə. Tərpənmə. Buyur. Salam Mələkçuk xanım. Əleyküm əsələm. Bığı, üzü, bir də əlləri, ayaqları neçə alırsınız? Hamısı bir yerdə. Hamısı bir yerdə. Təxminən 200 manata. 200 manata? Bəli. Yaxşı. Bir dəqiqə gözləyin. Buyurun, buyurun. Gəl görürüm, ha, bura. Gələn ay, gələrsiniz. Buyurun, keçin. Buyurun. İndi hər şey danışarsan. Mən xahiş edirəm. Xahiş edirəm, mən lazım deyil, hə? Uzan, hə, uzan, uzan. Lazım deyil, rəis. Hamısını danışarsan. Lazım deyil, tam danışarım, rəis, lazım deyil. Şükürmə. Lazım deyil. Şükürmə. Aaaaay! Siz işinizi doyur. Yatmıyor, boynu kırılmış. Anasını oxşamış. Rəbbi yatsın ya dedi. Əzizim, necəsən? Gec gəlmişəm, ə canım. İşməmişəm ki, mən işmişəm, çay etmişəm. Mənə bax, əzizim, əli verdi əmə. Tut əlimi.
Sən niyə belə etsən, niyə kişmirsən? Sən boyun uzanı, alam. Yəni biz bu qədər oxşayırıq da, hə? Sən git, sonra sənə danışacağım, arvadın o söhbət. Nə qədər içmirsən sən yenə? Azizim, həyatım. Ay bala, bax gör kimdir sənin əzizün həyatın, bax. Yəni o qədər oxşayırıq da, hə? Sürəti yoxdur, valla sənlə qəşəkdir. Bu kimdir bu? Kim bilərsən? Kimdir bu? Mən ikin sən, Mancacan, həyatım. Mən bildim, məşq edirdin ki, sən necə deyəcəksin ki, sənlə yaxşıdır. Gəl, sənə elə bir yataq. Gəl, nə qaydamı, sən danışmırsan, beyni xarab eləmirsən, güzəl yataq. Bir də şovmuz, super şovmuz. Qardaş, hər şeyləm, kömək elə. Allah sənə sağ ol. Üç də ayaq, yavaş da, nə olur? Qardaş, qurban olayım, kömək elə. Başla canım. Ged ayağına, ged ayağında oyna da. 20 qəfli, 20 qəfli kömək elə. Xaşıq. Həyatım, mənə xətir ver ona, o yazıq. Xətir nə deyək? Sən bu gözəlin canı kömək elə. Bu gözələ qurban olayım. Gələ bu bir matı, bir dərə zarafat eləmə mənə. Bax, həsrət qalacaqsan mənə. Sən lazım edəm. Sən bir gəlcək misin? Bağışlayın xanımlar, başqa bir qollu istəyiniz olacaq? Bizə içməyə diyetik bir şey zəhmət olmasa verərdiniz də. Diyetik? Bəli. Hə də, nə olub ki, nə yemişik ki belə də ki, üç şiş kebab, bayaqda bir dənə hinduşka. Diyetik bir şey olsun içməyə. Bir də çörəyin qarasından gətirir, bu mədəmiz ağrıdır, olar? Olar xanım. Çox sağ ol, diyetik olsun. Oldu xanım. Salam xanım, xoş gəlmişsiniz. Xaric edəm, çıxmayaq üstümüzə, çıxmayaq. Belə biraz məsafə, buyurun. Bilirsiniz, bayaqdan baxıram, tapmamışam, bəlkə bir dükkanda var. Biz mənə lazımdır. Nə lazımdır? Arı olsun, oyuncaq olsun, yekə olsun. Arı olsun, oyuncaq olsun, yekə olsun. Bəli, xaric edəm, mən tapmaq xaric edəm, sərdən gəldən baxdım. Problem yoxdur, ayı yekə oyuncaq. Bu da sizin üçün yekə ayı oyuncaq. Amma bir şərt də var da, mütləq ayı gərək erkək olsun, yəni dişi olmasın. Erkəkdir. Siz mənə qarantiya verirsiniz ki, bu erkəkdir. Mən sizə 100% qarantiya verirəm, bu erkək. Bəlkə bu özünü erkəkliyə vuran dişidir. Ay xanım, bu erkək. Yox, inanmıram, inanmıram. Bu dişidir, siz mənə aladınız. Buyurun xanım, bu erkək ayı, bu da bığları. Bax, bu başqa məsələ. Buyurun, buyurun. Sağ olun. Çox sağ olun, çox. Hazıra. 100%. Hə, bu səfər səni var, tökəcəm. Tapacam bu səfər. 5-ci sıra 3-cü yer. Test, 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 test. 5-ci sıra 3-cü yer. L. L, 100%. Dəqiq. Bakma, 1000000%. Dəqiq, dəqiq. Baxaq. F, gördün? 3-ün. Baba, baba, say istəyirsən. Həmcə mənə bəs. Həmcə mənə bəs. Bir dənə qoyun. Bir dənəsini götür. Birini doğru ya. Birini doğru ya. Bu səfər səni, ben o hamısını alacağım səndən. Bu buzluqlarımı da. 3-ün sıra 5-ci yer. 3-ün sıra 5-ci yer. 3-ün sıra 5-ci Hə, rıdır, F gördün, dava, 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 manatı ver. Ver manatı da ver. Lazım götürüm də. Çal, mən getdim, xəstə gözləyir. Hələ gözləyir. Aa, xəstə gözləyir. Aa, xəstə gözləyir, sonra oynayarım. Sonra oynayarım. Siz həyəcanlanmayın, fikrinizi cəmləyin və üz cizgiləri xahiş edirəm, diqqətlə, dəqiq mənə bildirin. Üz cizgilər. Aha, gözləri necə idi, yadınıza salın. Gözləri bir az aşağı idi, elə bil. Aşağı. Aha, gözləri aşağı. Aşağı, aha. Belə? Hə, hə, hə. Belə. Eynək var idi? Var idi.
yumru eynəkləri var idi. Belə. Aha, buydu, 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 buydu. Aha, burnu balaca idi, böyük idi, əyri, yuxarı, necə idi? Elə belə idi deyəsən, bax, elə bir düzəldirsiniz. Belə, belə. Ay, sağ ol, ay, sağ ol, qal. Çəkirsiniz, iyi, çəkirsiniz. İşimizdir, vəzifə borcumuzdur. Sağ ol. Biz dodaqları, bığları var idi. Bığlar belə kəpənək formasında bığlar var. Belə. Hə. Aha. Belə. Dodağı? Alt dodağı biraz böyük idi. Aha. Bir dəqiqə. Tapdın! Budu, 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 budu! Bir dəqiqə. Tapılar, hə? Buyurun, xanım. Sizin müstəntiqin familiyası Yoldaş Qulamov. Xahiş edirəm, yadınızda saxlayın ya da ən azından şəkili həmişə yanınızda gəzdirin. Yadımdan çıxırdım. Şəkili yanınızda gəzdirin, hadi görürüz. Qadın göstərək, bu sizsiz deyəcək, bəli. Bilin, görsün, bilin, qoyun şəkil kapaza. Çox sağ olun, buyurun, çox buyurun. Sabah. Gedin, buyurun. Özünün sınaması olmurdu. Şimə gücümə bax da mənim. Sən nə sayın? Bu evdə kişi mənəm ya yox? Ha? Bu evdə kişi mənəm ya yox? Bura bax, onu elə atmırlar, onu belə atmırlar. Ha? Bezdirimi sayın mənə. Axırıncı dəfə haçan çörək pulu getirmişsin. Hər gün. Bezdirimi sayın. Haçan. Bezdirimi sayın məni. Allah! Belə vururlar, belə vururlar, bax. Ha? Yox, əzim, yox. Anayla, mən ucu qabları yuyarım. Sənə isə rahat olma. Bunları yuya bilərəm. Köməyim deyirdi sənə. Çox sağ ol, çox təşəkkür edirəm. Sevinirəm hayatım, bunları sevinirəm. Bunları yuya bilərəm. Bir dönə sənə yol. Can, getdim mi? Getdik. Salam əleyküm. Salam əleyküm. Mən yeni bir ev almışam. İstəyirəm oranı gözəl bir divan dəsti ilə bəzəyim. Çox gözəl. İstəyirdim bu mebelin qiymətini öyrənmək. Nə qədər? Bu mebel qardaş, son gələndi, yəni axırıncı modeldir. 5000 manat. Biraz çox oldu. Nə çox oldu? Siz özünüz baxın, bunun rənginə baxın. Bunun siz gözəlliyinə baxın. Nə çox oldu? Yeni kolleksiyadır. Məncə yəni alsan ucuzmarsa. Mən alıram. Hə, mən alıram. Pulu hala deməliyəm. Yaxınlaşın kassaya ödün, sabahlarım sizə inşallah göndəriləcək. Yox, mən elə bugün istəyirəm. Bugün istəyirəm. Bugün göndərilər. Gedin kassaya yaxınlaşın, pulu ödün, zəhməsə olmasa, Gülyəsinə maraqa. Gülyə xanım, gedin. Deyirəm, bu da satıldı. Getdi o, bunu divana. Gəl, gəl, tez elə, tez elə, gəl elə. Axşam yenə içkili gəlmisən, hə, Röyşən? İşçimiz rəhmətə gedib, ona görə içmişəm. Kim? İşçimiz. Ay Allah, yaxşı, gəl, gəl, gəl. Sağ ol. Allah rəhmət eləsin, Röyşən. Xoş gəlmisən. Röyşən, yenə içmisən, hə? Nə olub? Ay, kişi, nə olub? Əmim oğlu rəhmətə gedib. Doğrudan? Vay, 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 yaxşı gəl. Həmsi olub, hamısı həmsi olub. Röyşən. İndi kim ölüb? Əmin oğul ölüb, dayın oğul ölüb, dostun ölüb, qardaşın ölüb. Kim ölüb, hə? Onu nə içim ölməyim? Və niyə içmisən? Sevincimdən içmişəm. Sevincim. Sevincim. Ondan sevincim. Buyurun xanım, ürəklə oxuyun, ürəklə. Dinləyirəm siz. Maral, maral, maral. Eşkinə düşdüm maral, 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 maral. Eşkinə düşdüm maral. Bizim bağçaya bir gəl. Bağçada narın olam, dağlarda qarın olam. Səni yarım mən olam. Saxlayın, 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 saxlayın. Xanım, siz bu mahnını milyonların
karşısında böyük arenalarda oxuyacaksınız. Bütün saytlar sizden yazacak. Bütün verilişler bu mahnını səsləndirəcək. Onun için neyin emeği lazımdır? Bu mahnını biraz ürəklə oxuyun. Ürəklə. Biraz yaşayın. Bu mahnını hiss edin. Gözünüzün karşısına getirerek oxuyun. Oxuyun. Yaşayın. Maral, maral, maral. Eşkinə düşdüm maral. Biraz da, biraz da. Maral, maral, maral. Eşkinə düşdüm maral. Bizim bahçaya bir gel. Bahçada narın olam. Dağlarda qarın olam. Yazıldı, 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 yazıldı. Bir de şovumuz, süper şovumuz. Salam, axşamınız xeyir olsun, əziz tamaşaçılar. Bugünkü verilişimizin qonağı Milli İmdan namizədi, Professor Akademi Tarix İmdan Doktoru, Azərbaycan Dövlət Universitetinin Fəlsəfə İmdan namizədi və eyni zamanda Riyaziyyat Kafedrasının dekanı, psixologla görüşən Lambada və Loşkajından baş redaktoru Yekaterina və Qıraçınayın müəllifi, Quyruq Seşət Anadolu, Hamilə Qurban Şehirlərin memarı, Nizami Gəncəbirliyi və Məcnun Əsərin ideyasını verən Lekidikidi Gəl Get Mansın bəstəkarı və ən nadir arxadan vurulan zərbə kinosunun da sifətindən vəhşi səslə 8 balta zərbə salmış Sifətova Urad müəllim. Urad müəllim, xoş gəlmisiniz. Profesör, akademik, tarixində doktor, Azərbaycan Dövlət Universitetinin fəlsəfə imdan namizədi və eyni zamanda Riyaziyyat Kafedrasının dekanı, psixologa görüşən Lambada və Loşkajından baş redaktoru Yekaterina və Qıraçınayın müəllifi, Quyruq Seşək Anadolu, Hamilə Qurban Şehirlərin memarı, Nizami Gəncəbirliyi və Məcnun Əsərin ideyasını verən Lekidikidi Gəl Get Mansın bəstəkarı və ən nadir arxadan vurulan zərbə kinosunda sifətindən vəhşi səslə 8 balta zərbə salmış Sifətova Urad müəllim deyirlər. Bəli, mən bunu görürəm. Üzr istəyirəm. Aha. Üzr istəyirəm. Bizə ayrılan vaxt sonra yetdi. Bu gün bizim verilişin qonağı Milli İmdan namizədi, Profesör, akademik, Tarix İmdan Doktoru, Azərbaycan Dövlət Universitetinin fəlsəfə İmdan namizədi və eyni zamanda Riyaziyyat Kafedrasının dekanı, psixolog və görüşən Lambada və Loşkajından baş redaktoru Yekaterina və Qıraçınayın müəllifi, Quyruq Seşət Anadolu, Hamilə Qurban Şehirlərin memarı, Nizami Gəncəbirliyi və Məcnun Əsərin ideyasını verən Lekidikidi Gəl Get Mansın bəstəkarı və ən nadir arxadan vurulan zərbə kinosunda sifətindən vəhşi səslə 8 balta zərbə salmış Sifətova Urad müəllim. Sağ olun, salamat qalın. Ha, bunda daha yekək sən özünə bir ləqəb seç də. Söz denən indi. Mən bunu hamının sağlığına... Siz biləsiniz, atam, siz sağa. Bu, sən kimsə? Sən sağlıq üçün, canım abi. Ay, sən sağlıq. Ay. Alo. Aleyküm salam. Məliha. Allah, bu o. Mənim oğlum oldu, mənim oğlum. Çox sağ olun. Təbrik edirik, təbrik edirik. Təbrik edirik. Ay, azad, dədik gələr. Məndən hamıya pulsuz içki. Hamıya, başüstə. Süz. Hamıya, bir dəqiqə hamıya süz. Hamıya süz. Hamıya süz. Başüstə, başüstə. Sağ ol, şeyləmələsən. Oğul, oğul, oğul. Alo? Alo. Salam aleyküm, qardaş. Aleyküm, salam. Doğum evindən də növbət həkim, sizi təbrik edirik. Sizin qızınız oldu. Təbrik edirik. Qızım oldu. Çox sağ ol. Çox sağ ol. Mənim, Ələcən. Təbrik edirik. Sağ ol, Ələcən. Mənim kızım oldu. Mənim kızım oldu. Təbrik edirik, qardaş. Təbrik edirik. Məndən hamıya pulsuz içki. Hamıya, hamıya, hamıya. Orada yazarlı. Özümə də olarsın sən. Siz. Özümə də. Siz, özümə. Hamıya məndən. Pulsuz içki. Sağ ol, bəs. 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 Sağ ol. Sağ ol. Mənə niyə göz eləyirsən? Sən nənəmi mən? Sən gözlərimi çıxardım indi, oradan gəlir mənə göz vurursan, ey sən? Xanım, mən sizə göz vurmuram. Necə yəni göz vurmursan? Mən demək istəyirəm ki, yəni mənə yol verin, sağa dönürəm. Yol ver, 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 ver. Burada şovumuz, süper şovumuz.
xanım. Salam mələkim. Necəsiz xanım? Sağ olun. Qardaş, özür istəyirəm. Maşınlarda saxlaya bilərəm. Dünən park elədiyiniz yerdə. Dünənlərdə park eləmişəm. Xətti görürsünüz? Hə. Bu xətlə düz gedin aparacaq sizi. Hə. Yaxşı. Çox sağ olun. Hə. Gel de vur diye. Valla hanım saçınız elədi ki, mən ona nə etsəm elə bu olacaq da. Rəngini dəyişək. Olar sizə... Yaşıl. Bayaq burada yaşıl rəng gördüm. Yaşıl? Hə, gözümüzün də rəngidir yaşıl. Yaşıl olsun onda. Olar. Başlayaq. Salam xanım. Aleyküm salam. Xanım, olar sizi bir dəqiqə. Buyurun. Siz qaş alırsınız. Qaş? Bəli, alıram, təbii ki alıram. Göstəyin. Aa! Bu biri. Aha, bu da ikisi. Buna nə qədər verərsiniz bu qaşları? İkisinə 20 manat verərəm. Allah bərəkət versin. Çox sağ olun. Sağ olun. Kasa yaxınlaşın, xanımlar sizə pul ödəyəcəklər. Sizə? Yaxşı. Qaş aldım. Sizə də yanaşa bilərəm, xanım, baxın. Biz bunun işimizə. Bir də şovmuz, süper şovmuz. Saat cürtüşdü ya, bu qız harada qaldı? Qoy gəlsin, mən danışacam. Gəl, de gəldi, haradasan? Saatdan xəbərin var. Saat 3-də qız gəlir evə. Məhlədə mənim adım çıxıb, hamı deyir sənin başın saat 3-də gəlir. Neyim, öz xoşumla bəyəm gec gəldim. İndi bir dəfə oldu da. Nə olmalıdır? Dalınca oğlan düşmüşdü. Oğlan? Oğlan düşmüşdü, biraz tez-tez gələrdin. Necə tez gedim? Oğlan axı yavaş-yavaş gəlirdi. Qəribə mən. Aha, nə yaxşı axı ki, bir dəfə vaxtında gəlmirsən. Deməli, bugün saat 3-də bizim iclasımız olacaq. Gəlməyənlərin hamısına töhmət yazılacaq, eşitdin məni? Bir də Aytan xanım, zəhmət olmasa mənim otağıma bir dənə limonlu çay göndərərsiniz. Oldu. Of, şükür Allaha başa düşmədi ki, gec çıxmışam. Ayım canım yanırdı, ciğerim yanırdı yan benim. Demek bugün buraya yığışmağımızda sebep merhum atadır. Allah rahmet eylesin. Allah ölenleri yüze rahmet eylesin. 90 yaşı var bunun, 90 yaşı. 90 yaşına kadar bu kişi ancak hayatını macla geçirdi. Merc eleyip, at yarışlarında merc eleyip, cürvacır merclar eleyip. Demek çok prinsipal kişi oldu bu. Sen can için diyorsun, sen yok. Başka şey sen de bana ha. Bir günleri bu mahalleden çıkanda bakıp Van Damme'in kinosuna o türün üstüne gidiyor. Ayağının biri burada, biri var. Şişim akatta. Ha. Mahalle uşaklarına diyeyim, ala. Sadece acı, bunu ben de diyorum da. Diyor, ha. Diyor bana, ha da. Ha. İki tane mahallede taksi tutuyor. Ayağının birini bağlayla vura. Birini bağlayla bu buluşu taksiye. Taksi de gelir, ne gelir? Kaşan da suratı var. Lökübatanın kuruğu yoktu. Lökübatanın kuruğuna çatanda bu bizi taksiye bir tane el eliyirler. Kasabına gibi taksi döner. Kişi utadan iki yere bölünür. Ha, iki yere. 8 tane tikiş koyuyorlar. Yazık. Merhuma buna göre Allah rahmet eylesin. Allah, Allah rahmet eylesin. Alo çıkart! Selam ver! Ne istiyorsun? Dayan!
üstünə qabağa belə. Gəkəs bura görüm. Vurma rəis. Nətər oldu hadisə? Hadisə nətər oldu? Danış görüm. Necə oldu? Mən bu küçəyə gəlirdim də. Oradan gəlirdim mən. Ağlama. Ağlama dedim. Danış, danış. Mən oradan gəlirdim elə. Sən oradan gəlirdin. Bax, saxladı məni, başladı təhqir eləməyə. Təhqir elədi səni. Mənim də kişiliyim belə şeyləri dözməz. Dözməz, yox. Çıxartım canları. 1, 2, 3. Burada? Mərhum canım. Burada? Elə belə uzanmışdı lan. Başını tapdaladım. Ha, nə bu? Ha, nə bu bəs? Deyirək. Ha, ha, belə uzan, uzan. Əlini belə qoy. Belə qoy əlini. Biz nəzə o tərəfə idi? Aha. Sonra bandım dizimlə bir dərə. Buna bir dərə qoydum. Ne güzel.